Eğer varsa geleceğe möhkem inan, ondadır ki daşa daşa axır müdam, baytaxtlar ürəyinə qara, qatı Bakı qanı. Bu torpağın qaralmış qanı kimi sevindirirdi, kimin çırağını yandırırdı. Özləri üçün bir qarnı aç, bir qarnı tox güzaran qazanan fəhlələr əylə ilə torpağa, neftə qovuşurdular. Lakin Bakı neftinin şöhrəti gündən günə artırdı. Vladimir İliç Lenin yazırdı: neftin, demək olar, hamısı Bakı quberniyasında hasil edilir. Buna görə də Bakı əhəmiyyətsiz bir şəhər ikən dönüb Rusiyada birinci dərəcəli sənaye mərkəzi olmuşdur. Londonda çıxan Financial News qəzeti Bakı neftinə münasibətini gizlətmirdi. Vaxtında bol pul və Rus neft sənayesini ələ keçirmək işi yaxşı təşkil olunsa, onda bu bizim imperiyamız üçün qiymətli qazanc olar. İngiliz jurnalı Ekonomist: hərgah neft kraliçadırsa, Bakı onun taxt tacıdır. Lakin bu taxt taca ingilislər həsrət qaldı. Onun əsl sahibi Bakı fəhləsinin özü oldu. Azərbaycanda Sovet hakimiyyəti qurulduğu günün sabahı Vladimir İliçin sözləri dünyaya yayıldı. Yenə dünən Bakıdan aldığımız bir xəbər göstərir ki, Sovet Rusiyasının vəziyyəti yaxşılaşmaqdadır. Bu o deməkdir ki, İndi bizim bütün sənayemizi canlandıra biləcək bir iqtisadi bazamız vardı. İnqilabın düşmənləri də öz işlərini görürdülər. Onlar mədənləri dağıdıb yandırırdılar. Partiyanın çağırışı ilə hamı bir nəfər kimi ayağa qalxdı. Lenin telegramında Bakı neftçilərinə yeni ruh verdi. İliçin neft fəhlələri ilə əlaqəsi gündən günə artır və möhkəmlənirdi. Bakı neftçiləri Fəhlə Bolşevik Mirbəşir Qasımovu Moskvaya Leninin yanına göndərdilər. Xalq şairi Süleyman Rüstəm o günləri yaxşı xatırlayır. Gəl 20-ci ili təzədən çalarqada, sevimli Moskvada Lenin Mirbəşirlə səmimi söhbətini, onların bir-birinə dərin məhəbbətini, Mirbəşirin dilindən dinlədi Lenin özü, məna adlı bu sözü. Qoy Bakıya Moskva sonsuz əməlləri ilə inqilabın təptəzə meyvəsini gətirsin. Bakı fəhlələri isə qabarlı əlləri ilə çıxardığı neftindən Moskvaya yetirsin. Lenin yoldaş əlini uzatdı partaxtıma, sandım ki milyon günəş doğdu mənim baxdıma. Bakılılar İliçə belə cavab yazdılar: biz burjuyların boğazını Sovet neftinin güclü axını ilə doldurub susduracaq. Neft sənayemiz yeni müasir texnika əsasında yenidən qurulurdu. Bu səhnələri mən özüm lentə almışam. Adamlar öz neftimiz, öz varımızdır deyə qara qızılı neft ambarlarına doldurmağa tələsirdilər. Bakı nefti sanki bütün dünyanı bürüyüb onu neft içində qərq edəcəkdi. Sovet İttifaqı indi güclü neft bazasına, Bakı neftinə malik idi. Bu isə düşmənlərimizi daha artıq təşvişə salırdı. Hələ 1914-cü ildə neft maqnatı Deterdingin işçilərindən biri Eliloid Alves demişdi: kim ki neftə sahibdir, onun qarşısında ordu, flot, bütün dünyanın qızılı və bütün xalqlar güçsüzdür. Marshall Grechka yazırdı: Böyük vətən müharibəsindən əvvəl Qafqazda neft hasılatı xeyli artmışdı. Əsas rolu isə Bakı, Abşeron rayonu oynayırdı. Müharibə ərəfəsində İmum İttifaq neft hasılatının 70%-ni Bakı verirdi. Böyük vətən müharibəsinin ikinci ili idi. Faşistlər Bakı neftinə can atırdılar. O günlərdə Bakının adı daha tez-tez çəkilirdi. Zirehdən paltar geymiş şəhər Bakılıları hünər, rəşadət, igidlik meydanlarına səsləyirdi. Mədənlərdə gecə-gündüz iş dayanmırdı. Ölkəyə neft lazım idi. Çörəkdən də çox lazım idi. Əmək cəbhəsinin ön sırasında qəhrəman neftçilərimiz dururdu. Lenin Neft Trestinin 6-cı mədən mühəndisi Eyvaz İsmayılov cəbhəyə yola düşəndə qoca usta ona xeyir dua verdi: ged oğul, sənə yaxşı yol,
düşmən Qafqazın astanasındadır, hünərlə qayıt dedi. O günlərdə arxa cəbhə qəhrəmanlarının işi döyüşən əskərlərin igidlikləri ilə yanaşı dururdu. O çətin günlərdə həm yerlilərimizin fədakar əməyini lentə köçürmək mənə nəsib oldu. Onlar neftin əhəmiyyətini, qələbəmiz üçün əvəzsiz gərəkliyini yaxşı bilirdilər. Bu kədərli üzlərdən inam ifadəsi heç vaxt silinmirdi. Məşhur buru ustası Rüstəm Rüstəmov. Atalar silaha sarılmışdı. Analar, ata yadigarı evladlar dəzgah arxasında onları əvəz edirdilər. Bu balaca uşaqları da mən lentə çəkmişəm. Baxın, onlar ataları üçün avtomat quraşdırırdılar. Faşist quzğunlarını tez məhv etsinlər. Bu qadınlar, qızlar isə məktub əvəzinə cəbhəyə top güllələri göndərirlər. Neft ayırma zavodları fəhlələri əsl fədakarlıq nümunəsi göstərirdilər. Dövlət Müdafiə Komitəsinin tapşırığı ilə yüksək oktanlı benzin hazırlamaq üçün məşhur alim Yusif Məmmədəliyev gecə gündüz laboratoriyadan çıxmırdı. Hətta qaranlıq gecələrdə də gərgin iş davam edirdi. Alovlu şair Səməd Vurğunun, böyük bəstəkarımız Üzeyir Hacıbəyovun ölməz surətlərini lentə köçürəndə onlar Şəfqət bacısı mahnısı üzərində işləyirdilər. Şeirin, musiqinin dili ilə xalqı qəhrəmanlığa, rəşadətə çağırırdılar. Qadınlar, qocalar, uşaqlar Bakıya qurşaq kimi dolanan müdafiə xətlərində fədakarcasına işləyirdilər. Müdafiə taktikasını yığma qoşun döyüşçüləri yorulmadan mənimsəyirdilər. Bütün dünyada neft ətrafında gürültülü hay-küy daha da artırdı. Yeni oktanlı yanacaq arası kəsilmədən cəbhəyə göndərilirdi. Faşistlər isə yanacaq sarıdan ehtiyac içərisində idilər. İlya Ehrenburg 1942-ci ildə yazıldı. Son vaxtlar Alman komandanlığı at qüvvəsindən istifadə etməyi inadla təkid edir. Bir Alman generalı öz əmrində o ağıllı və səbirli heyvandır deyə Rus atını mərhəmətlə tərifləyir. Atlara bu məhəbbət hardan gəlir? Görünür, Almanların yanacaq ehtiyatı tükənib. Onlar son vaxtlar Bakı haqqında daha çox danışırlar. Başını tutmalıyam. Bakı istəyədir. Bakı neft deməkdir. İstaç bu ziyyədə bu? Bakı rəqamdır. İnin kriç qadar. Ahan qan. Həqiqətin əsl şahididir.
Onlar xəritələrində Bakı neftini görürdülər. Bakıya bir qarış qalıb. Bu neft səltənəti ovcumuzda olacaqdır. Edelveys əməliyyatında 41 diviziya A qrupu ordusu iştirak edirdi. Qorxulu vəziyyət yaranmışdı. Düşmənlər müdafiə xəttini yarıb Bakının neft rayonuna soxula bilərdilər. İkinci ilin yay və payız ayları Sovet xalqı üçün böyük vətən müharibəsinin böhranlı çağlarından biri idi. Bir ay ərzində Mazdok ətrafında ölüm-dirim mübarizəsi gedirdi. Verxni-Kumski, Kutur rayonunda 4-cü mexanikləşdirilmiş korpusun başqa hissələri ilə birgə Həzə Aslanovun tank polkunun döyüşçüləri düşmənin aramsız hücumlarını dəf edib onu ağır itkilər verməyə məcbur etdilər. Böyük diktator filmi ilə faşizmi ifşa edən Chaplinin səsi dünyaya yayıldı. Əgər ruslar Qafqazı itirsələr, bu müttəfiqlər üçün çox böyük fəlakət olar. Müttəfiqlərsə ikinci cəhbəni açmağa tələsmirdilər. Əksinə, Sovet İttifaqının 1942-ci ilin yazında keçirdiyi ağır vəziyyətdən istifadə eləyərək, Velvet kodu ilə hazırlanmış planlara əsasında İngilislər Bakının müdafiəsini öz əllərinə almaq niyyətində idilər. Churchill Esterdən tələb eləyirdi ki, İngilis qoşunlarının Qafqaza daxil olmağına razılıq versin. Yox, Velvet əməliyyatı Qafqazı işğal etmək deməkdir. Bizim belə köməyə ehtiyacımız yoxdur. Sovet İttifaqı müttəfiqlərinin hiləgər planını qətiyyətlə rədd etdi. Bakılılar hər şey cəhbə üçün, hər şey qələbə üçün şüarı altında müqəddəs işlərini yorulmadan davam etdirməyə söz verdilər. Sovet qoşunlarının faşist işğalçıları ilə təkbətək vuruşu davam eləyirdi. Düşmən Bakını tutmağa inadla can atırdı. Sovet əskərləri almanları ağır məğlubiyyətə uğratdılar. Hitler komandanlığının Bakı neftini ələ keçirmək planı bir dəfəlik pozuldu. Kronikaya baxın. Onlar Bakını belə bölüşdürürdülər. Ən dadlı parça Führer üçün. Dayanın, svastikanı geri götürün. Boş qabınız boş. Bakı boğazınızda qaldı. Bakı benzini ilə hərəkətə gəlmiş təyyarələr, tanklar düşmən üzərinə şığıdılar. Həzə Aslanovun diviziyasından tankçı qvardiyası daşınası Sukarev yazırdı. Biz faşist quzğunlarını Bakı benzini ilə işləyən maşınlarımızla vururuq. Yanacaq əladır, darda qoymur. Biz əlbəttə faşistləri darmadağın edəcəyik. Çünki arxamızda Azərbaycan neftçilərinin qvardiyaçıları durur. Ölkəmizin əsas neft anbarı Bakıdan cəhiyyə dəmir yol nəqliyyatı aramsız yanacaq daşınırdı. Faşistlərsə yolları kəsir, körpüləri, relsləri partladırdılar. Müharibənin müqəddəratının həllində mühüm rol oynayan Stalingradı yanacaqla təmin etmək getdikcə çətinləşirdi. Xəzər dənizi vasitəsilə Bakıdan yanacaq daşıyan gəmilərin port rəisi, o günlərin qəhrəmanı 4 Lenin ordenli Mahmud Rəhimov belə xatırlayır. Bakılılar yol tapdılar. Kimsə təklif etdi. Gəlin, yanacaq dolu sisternləri dəniz sularında üzə-üzə göndərək. Əvvəlcə bir sisterni suya saldıq, batmadı. Sonra bir neçəsini, sistern kərvanını bir barkasla dartmağı sınaqdan keçirtdik. Bu, böyük tələb idi. Amma cəhbiyə yanacaq daha çox tələb olunurdu. Onlar çənləri, rezervuarları dənizlə üzdürməyə başladılar. Qeyri-adi karvanlar yanacaq ilə Stalingradın köməyinə gəldi. Bəzən də Volqa çayının yaxınlığında faşist bombasından yük gəmiləri alışıb yanırdı.
Xəzər dənizçiləri qəhrəmancasına odla çarpışıb, yanacağı qoruyub saxlayırdılar. Bu, əsl möcüzə idi. Tankerlər Volqa yaxınlığında öz yüklərini başqa gəmilərə boşaldırdılar ki, yanacaq daşımaq üçün tezliklə Bakı portuna qayıtsınlar. Stalinqrad yaxınlığında Sovet qoşunlarının böyük əks hücumu başlandı. Bugün məşhur operator Zərifə Mirzəyevə deyir, cəbhəyə göndərilənləri İliç buxtasında əvəz edəndə mənim 15 yaşım vardı. Xəzərin tufanlı qoynunda çətinliklə neft çıxarırdıq. O günlər nə qədər ağır idi. Mən fəxr eləyirəm ki, cəbhəyə göndərilən yanacaqda mənim də payım olub. Ölkə Bakı neftçilərinin əməyini yüksək qiymətləndirdi. Qvardiyaçı neftçilərə mükafatları Respublika Ali Sovetində Mirbəşir Qasımov təqdim etdi. Məşhur burun ustası Ağa Neymətullah. O deyil, faşist quzğunlarını qırmaq üçün vətənə, cəbhəyə nə qədər lazımdır, o qədər də neft verəcəyik. Bakı qəhrəman oğullarını qarşıladı. Sovet İttifaqı qəhrəmanı İsrafil Məmmədovu anası bağrına bastı. Snayper Nicat İsmayılov neftçilərə arxa cəbhədə də snayper kimi sərrast işləməyi tövsiyə etdi. Bombardımançı Məzahir Abbasov Bakı neftçilərinə çox sağ ol dedi. Neftçilərin Moskvanın məşhur sənət ustaları ilə görüşündə Tarxanov dedi, gəlin siz neftinizlə, bizsə sənətimizlə cəbhəyə kömək eləyək. Neftçilərlə, döyüşçülərlə Lyubov Arlovanın görüşləri də unudulmazdır. Çoxları konsertdən birbaşa cəbhəyə yollanırdı. Böyük vətəni müharibəsi Sovet xalqı üçün sınaq illəri oldu. Bu sınaqdan şərəflə çıxdıq. Alovlardan keçmiş bayrağımız altında daha sıx birləşdik. Vətən müharibəsinin qəhrəmanları ilə yanaşı, arxa cəbhə qəhrəmanlarını, Bakı neftçilərini minnətdarlıq hissi ilə yad eləyirik. İnqilabçı Fəhlə, əfsanəvi Gülbala Əliyev, Serebrovski, onun rəhbərliyi ilə Bakı neftçiləri birinci beşilliyi 2 il yarıma yerinə yetirdilər. Bu dostluq və qardaşlıq hissinin bəhrələri göz qabağındadır. Bakı neftçilərinin fədakar əməyi Böyük Vətən Müharibəsi səlnaməsinə qızıl hərflərlə yazıldı. Kosmonavt Şatalov Bakılılarla görüşdə qeyd etdi ki, biz kosmosa uçanda həmişə Bakı neftçilərini yad edirik. Əgər varsa gələcəyə möhkəm inam, ondadır ki, daşa daşa axır müdam, paytaxtlar ürəyinə qara, qatı Bakı qanı. Böyük vətənimizlə, Sovet Sosialist Respublikaları ilə bir ahəngdə vurur Bakının fəhlə ürəyi. Marshal Zhukov yazırdı, ana vətəni müdafiə etmək, düşmən üzərində tezliklə qələbə çalmaq üçün Bakı neftçiləri cəbhəyə, ölkəyə nə qədər yanacaq lazım idisə, o qədər də verdilər.